Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Nahardan əvvəl proqramında sizlərin hər birinizi xoş gördük. Yenə də sizinlə bir saat ərzində bərabər olacağıq və bu gün də sizə çox gözəl bir anlar yaşadacağıq. Nəyə görə? Çünki bu gün maraqlı bir aşbazımız var studiyamızda, gözəl bir qonağımız var, müğənni qonağımız, hansı ki öz gözəl mahnılarını sizə ərmağan eləyəcək. Ona görə də sizin üzərinizə düşən hər zaman olduğu kimi, yəni hansı iş olacaq, mətbəxdə iş görə-görə mütləq bizi izləyəsiniz. Təbii ki, işdə olanların da televiziyanı etmək imkanı varsa, o zaman onlar da mən əminəm ki, bizə tamaşa eləyirlər və hörmətli tamaşaçılar, yenə də sizinlə həm söhbət olacaq. Nəyə görə? Çünki bugün də çox maraqlı mövzumuz var. Sizin fikirlərinizi bilmək istəyəcəyik. Mövzumuzu xatırladım, aşbazımızı təqdim eləməmişdən öncə. Bilirik ki, hər birimiz heç olmasa həftədə bir dəfə işə gecikirik. Mütləqdir. Yəqin ki, hər kəs mənə razılaşacaq və ekranı tayından deyənlər də var ki, həftədə bir dəfə nədir? Elə mən həftənin bütün günləri işə gecikirəm və bunun üçün töhmət də alıram. Danlaq da götürürəm, amma buna baxmayaraq niyəsə biz həyat tərzimizi dəyişmirik. Mütləq 5 dəqiqə də olsa, 10 dəqiqə də olsa işə gecikirik. Bax, bunun səbəblərini istəyirəm sizdən öyrənəm, hörmətli tamaşaçılar. Nəyə görə, niyə bizi insanlar işə gecikirik? Bu ilə bağlı suala cavabınız varsa 510-38-06 sayılı telefonumuza mütləq zəng vurub fikirlərinizi bildirin. Amma bizim hər zaman vaxtında studiyamızda olan çox dəyərli aşbazımız var. Bu kimdir? Zaur Sabiroğludur və Mehdiabad qəsəbəsi Gənclər Şəhərci Lahmacun restoranının baş aşbazıdır. Zaur Usta, xoş gəlmişsiniz Usta. Xoş gününüzə gəlik. Mən də öz adımdan, Lahmacun restoranı adından, orada çalışan hər bir kollektiv adından hər bir kəsi salamlayıram. Bütün Azərbaycan xalqını, bizi izləyənlərin hər bir kəsi salamlayıram. Sizə baxdım, dərhal niyəsə Uzaq Sahillərdə filmi yadıma düşdü. Mikhailo. Bəli, Mikhailo yadıma düşdü. Qəşəng papağı, belə bir, bilmirəm, sinəsində bir yaylığı. Çox gözəl görsənirsiniz, maşallah, hər zaman olduğu kimi. Və usta, bugün nə hazırlayacaq? Bu günlərə bir isti yemək, 3 soyuq qəlyanaltı hazırlayacaq. Aha. Çox olmaz ki. Hə? Çox olmadı ki. Yox, biz də çox onsuz da yeyib bitirəcəyik hamısını. Nə olacaq isti yemək? İsti yeməkimiz tərəvəzli toyuq ruleti olacaq. Soyuq qəlyanaltılardan qarpız dilimi salatı, sevgilim salatı və tülpan salatı olacaq. Ay maşallah, ay maşallah. Birinci nə hazırlayacaq? Yəqin İlk öncə isti yeməkdən başlayacaq. Tərkibin deyək tamaşaçılara zəhmət olmasa? Tərkib hissəsi toyuğun döş ətidir, hal-hazırda kitab şəklində açılır, sonra mətbəx çəkici vasitəsilə az bir şey döyülür, duz istiyotlanır və bunun arasına soğan, bibər, yaşıl bibər, qırmızı bibər, soğan, yaşıl nuxud və qarğıdalı əlavə edib, biraz da petruşka vururuq və qoyuruq. Cəfəri vuracaq. Cəfəri vururuq, bəli. Qoyacaq reki qazanlarında qızardacaq. Aha, çox gözəl. Siz reki qazanlar demişkən, mən istəyirəm ki, qısaca reki qazanlar haqqında məlumat verin bizim tamaşaçılarımıza. Hörmətli tamaşaçılar, reki qazanları 3 il zəmanətlə sizlərin hər birinizə təqdim olunur. Tez, sağlam, dadlı devizi altında necə yazılıbsa, inanın ki, elə-elə də reki qazanları yeməkləri bizə və eyni zamanda siz tamaşaçılara təqdim edilir. Gördüyünüz kimi, istər sulu xörəklər olsun, yəni şorbalar olsun, istər quru yeməklər olsun, kebaba qədər, yəni istənilən yeməkləri hazırlaya biləcəksiniz siz reki qazanlarının içərisində. Yetər ki, mütləq siz də rekidən heç olmasa bir qazan seçin. Çox rahat, belə deyək də, bütün məişət avadanlıqları satılan mağazada var reki qazanları. 012-441-30-38-058-278-30-38 rekinin əlaqə nömrələri də mütləq əlaqə saxlayın. Və bu arada mən təbii ki, bizim müğənni qonağımızı dəvət eləmək istəyirəm. Bura gələcək öz gözəl musiqisi ilə İlçin Hüseynov gəlsin, gözəl ifasını eşidək. Buyur. Thank you.
sarışınım, mənim olasan sarışınım, insafa gəl sarışınım, mənim olasan sarışınım, mən də sürəm əsrətinə sən yanasan sarışınım, mən də sürəm əsrətinə sən yanasan sarışınım. Xoş gəlmişsiniz, sizə üçün xoş gördük. Çox sağ olun. Mən də sizləri, bütün kollektivinizi, lider kollektivini və tamaşaçılarımızı salamlayıram. Hər kəsin sabahı xeyir olsun. Bizim üçün sabahdır, amma saat 1-ə işləyib. Bəli. Amma yenə də oyanmısan artıq, efirdəsən, gəlmisən, çatmısan, bəli, əsas məsələ. Bəli, şübhəsiz. Yəni, məndə bir şey var ki, hara dəvət aldım. İstər efirə, istər toya, istər konsertə, gecikmək söhbəti yoxdur. Aha. 10 dəqiqə də olsun, ən azından öncədən orada olurum. Aha. Lider televiziyasında ən çox sevən kimdir sizi? Mən bilməmi, tamaşaçı gördüm. Artıq 4 aydır verilişimiz efirə gedir. Yəni, bizim bu tamaşaçımız heç gəlməmişdi studiyaya. Ona görə maraqlıdır ki, görün, belə Elşad oldu, səhv eləmirəm sahada. Zarafatsızın aparıcısı da Elşad. Yəni, mən söyləyim ki, bütün günü bizim evdə, mən bezmişəm Elşadın əlindən. Valla, bütün günü bizim evdə uşaqlar zarafatsızı izləyirlər. Allah canını sağ eləsin. Yəni, nəyə görə, belə gördüm, qaçaraq girdiyə studiyaya. Dedim, görüm, nə məsələdir? Ümumiyyətlə, mən elə bir insanam ki, mən... Yəni, səmimi insanları çox sevirəm. Biraz təvəzzükarlıqdan uzaq olaraq deyirəm. Mən üçün də deyənilənlə görə səmimi insanam. Və necəyəm həyatda, efirdə də eləyəm. Amma qaldı ki, liderdə nəinki qonşu kanallarımızda mən də hamını çox istəyirəm. Onlar da mənə də istəyənlər var. Və liderdə də siz hansı verilişi dediniz? Elşadın verilişi, zarafatsız. Elşad kimdir ki? Bilirdim tanımırsan, biraz gördüm, gördüm sadəcə qaça qaça gəldi, dedim qəlbinə dəyməyək də. Gördün Elşad, bax tanımaq səni. Bugündən sonra Elşad sənə salam verməyəcək. Elşad mənim dostumdur, zarafatsız verilişi. Həqiqətən bu yaxında da keçən həftə yox, o bir həftə onun verilişində qonaq oldum. Həqiqətən də çox istedadlı bir oğlandı və ondan əvvəldə Elşadın qonaqları da özü kimi maşallah zarafatçıldı.
Və mən bir daha təşəkkür edirəm sizə. Buyurun, əyləşin. Hörmətli tamaşaçılar, sizə bu arada danışmaq istəyirəm. Bizim sponsorumuz olan Beynəlxalq Trening Mərkəzi Kavkaz haqqında. Çünki bizim abituriyentlərimizi Gürcüstanın Ali Dövlət Universitetlərində gözəl təhsil almağa dəvət edir. Siz bu universitetlərdə Azərbaycan və Rus dilində təhsil ala bilərsiniz. Təbii ki, dil seçimi sizin öz ixtiyarınızdadır. Bizim hörmətli tamaşaçılarımız, gedirsiniz, müraciət edirsiniz ICC şirkətinə və aldığınız diplomlar Azərbaycan Respublikası Təhsil Nazirliyində, eləcə də dünyanın 30-dan çox ölkəsində tanınır. Mütləq müraciət eləyin. Və usta, bir daha istəyirəm ki, tərkibi xatırladıq. Çünki mən Elçin oxuyuq ya fikir verdim ki, siz onun içərisində maraqlı belə qatqılar hazırladınız, vurdunuz. Bir daha xatırladıq, zəhmət olmasa. Bu toyuq ruletini hazırlamaq üçün, tələbəzli toyuq ruletini hazırlamaq üçün bizə lazımdır toyuğun döşəti, yəni file. Kitab şəklində açıb onu mətbəx çəkici ilə döyürük, duz istiot vururuq. Ondan sonra içini hazırlamaq üçün burada biraz saxladım ki, yəni gözəl. Aha, göstərək. Soğan, qırmızı biber, yaşıl biber, yaşıl noxud və konservləşdirilmiş qarğıdalı. Biraz da cəfəri. Duz istiot vurub qarışdırırıq, duzun istiotunu az vururuq, onu da nəzərə çatdırım. Və içərisinə qoyub onu rulet formasında bükürük. Ondan sonra onun üzərinə az bir şey tamat və mayonez. Çəkirik ki, qəşəyən qızarsın onda. Ondan sonra qoyuruq onu, yəni bunu sobada da pişirmək olar, bizdə hal-hazırda reki qazanlar var deyənə sobaya ehtiyac yoxdur. Hal-hazırda bunu mən qoyacağım reki qazanına pişsin. Və bircə düyməcəyi basacaq, hörmətli tamaşaçılar, qızartma düyməsini vuracaq və təbii ki, startı işarə eləyəcək ki, bizim toyuqlarımız artıq başlasın orada dadlı, ləzzətli qızarmağa. Hörmətli tamaşaçılar, gördüyünüz kimi içərisində yəni çox yüngül ərzaqlar istifadə olundu, getdi. Ona görə deyil, siz belə deyə bu nahara mütləq hazırlaya bilərsiniz. Gördüyünüz bu toyuq ruletlərini. Maşallah, ruleti belə deyək də siz deyək, şirniyyat formasında da eləmək olur, toyuqdan da eləmək olar hər şeydə. Və hörmətli tamaşaçılar, bizim qısaca reklamlarımız olacaq. Mən istəyirəm bu arada reklamlara keçid alaq. Ondan sonra isə nahardan əvvəl davam eləyəcək. Biz sizinlə yenə də düz saat 1-ə qədər bərabər olacaq. Bizi izləyin. Kimin hiçbir fergin yok, hele yok.
şükür. Əla ifadır. Yeni ifadır. Heç kim birinci dəfə eşidirəm mahnını. Bəli, bu yeni mahnımdır. Və bundan öncə oxuduğum da Sarışına mahnısı da yeni mahnıdır. Amma Sarışını bir neçə dəfə ifa eləmisiniz? Bir neçə dəfə ifa eləmişəm, bəli. Yeni il çəkilişində sizin vermişdə də ifa eləmişdim. Amma bu yaxında inşallah yeni diskim çıxacaq. Bax, i̇nşallah. Onun mahnılarıdır. Hələ ki, ikisini ifa eləyirəm efirlərdə. Amma digər 8-10 mahnıda İfa olunmamış mahnılardır. Yox, olunub. Aha. Amma hələ oxumuram efirlərdə. Aha, onu demək istəyirəm ki, yəni efirdə ifa olunmamış efirdə, mahnılardır. Bəli, efirdə ifa olunmayıb. Bu mahnıda Pərviz Mahmudovun musiqisidir. Onlardan biri sənsən sözləri Leyli xanımındır. Fərid İman da aranjiman edib. Və yarı aranjmanın yarısı da Türkiyədə olunub bu mahnıda. Belə deyək də, indiki vaxtın əsl nəbzinə düşən mahnıdır. Yenə çox yalancılar gördüm, onlardan da biri sənsən. Yəni, insanlarla son zamanlar yalanlarla çox üzləşirik. Mənim bu ikinci bir mahnımda yalana aid. Bu yalanın adı mahnısı vardı bundan əvvəl, onun klipini də çəkdirmişdim. O da Elçin Cəfərov idi, mənim adaşımın mahnısı idi və bu da... İndi düz danışanı həçıraqla axtarmaq lazımdır ki, görək tapa biləcəyik, yoxsa yox. Və usta, görürəm ki, çox gözəl belə pomidorlardan bir salat hazırladınız. Tülpan salatı dediniz adını səhv eləmirəmsə. Deyək, onun da tək. Tam hazır deyil. Aha, tam hazır deyil. Mən burada bilirsiniz ki, 14 fevral yaxınlaşır sevgilə günə. Sevgilim salatıyla və tülpan salatını qoşalaşdıracaq bir buket formasında. Qoşalaşdıracaq. Aha, elə ki, iki salatımız bir arada olacaq. Bəli, iki salat bir arada olacaq. Sadəcə olaraq mən bu dəqiqə burada bu tülpan salatını necə hazırlamaq lazımdır? Gördüyünüz kimi belə bir uzun pomidoru götürürük və dörd yerə bölürük onu. Tam axıra qədər kesməmək şərtilə. Gördüyünüz kimi bu qaydada. Sonra onun içərisini xırda balaca qaşıq vasitəsilə bunun ətli yerini, sulu yerini. Yəni dolma eləyəndə necə çıxardırıq? Eyni cürdə elə tamamilə elə. Bunun içərisini çıxartdıqdan sonra bu qaydada bunu iç hazırlayırıq öncədən. İçi nədən hazırlayırıq? Doğranmış, xırda doğranmış malatidir. Aha. Yəni çox xırda, incə doğranılır. Bir ədəd kartofdur. Soğutma kartof rəndələnir və bir də tər xiyarın qabıqlı hissəsi, yəni xiyarın tumlu hissəsi bizə gərək olmur. Az bir şey duz, istiot vurub, mayonez vurub qarışdırırıq. Gördüyünüz kimi belə bir xammal hazırlanır. Qarışıq hazırlanır və bu pomidorun içini boşaltdıqdan sonra həmin qarışığı bura doldururuq. Əlavə edirik. Yəni səliqə ilə bura əlavə edirik, içərisini doldurduq. Yiyəndə də rahat içərisini yenə çıxardırıb, pomidorları da xırda-xırda doğrayıb, o eyni dadı alırıq, yoxsa necə? Hazır, məsəl üçün, çaxma belə kesirik, hazır kesirik, kesirik, dilim-dilimdə yemək olur. Gördüyünüz kimi bu qaydada bunun ortası doldurduqdan sonra bir balaca pomidorun qıraqlarından sıxırıq və artıq çıxanlarını götürürük. Hörmətli tamaşaçılar, artıq bizim reiki qazanlarımız səs eləyir. Bunun içərisindən təbii ki, nə səsin gələ bilər? Artıq belə deyək də, yağın, toyuğun qızarma səslərini eşidirəm mən. Ona görə də böyük məmuniyyətlə sizə danışmaq istəyirəm reiki qazanlarından, hansı ki, bu reiki qazanları hörmətli tamaşaçılar çox gözəl təamlar hazırlamaq üçündür. Hörmətli xanımlarımız, yemək pişirməyi bilmirsinizsə, o zaman gedirsiniz, bir ədəd reiki qazanı alırsınız və əlimdə gördüyünüz bu kitabça da qazanın içərisində sizə təqdim olunacaq və içərisində belə deyək, cürbəcür dadlı təamlar var hansını ki, buradan baxacaqsınız qramına qədər yazılıb hörmətli tamaşaçılar. Yetər ki, gedəsiniz, əlaqə nömrələrini görsün, mütləq əlaqə saxlayın, sözün həqiqi mənasında çox dadlı hazırlayır bizim bütün təamları. Çünki verilişdən sonra, üzr istəyirəm, hər birinin dadına biz özümüz baxırıq, ona görə də tam əminliklə danışa bilirəm. Telefon nömrəni xatırlatmaq istəyirəm tamaşaçılarımız üçün. 510-38-06 salı telefonumuz sizin ixtiyarınızdadır. Zəng vurun və söyləyin görək, niyə biz işə gecikirik, niyə insanlar işə gecikirlər? Ay Elçin, olubmu ki, vaxt sən də işə gecikmisən? Yox, mən biraz əvvəl qeyd elədim. Bəli, məsuliyyətdirsən. Sevmirəm işə gecikməyi. İşə deyəndə bizim işimiz efirlərdir, bir də toylardır. Toya bir saat öncə gedirəm, başlamamışdan bir saat öncə və efirə gələndə də 10-15 dəqiqə qabaq gəlirəm. Amma deyim ki, bu vaxta qədər artıq 20 ilə yaxındır bu səhnədə olmağım, yəni deyim, heç vaxtı gecikməmişəm, olub bir neçə dəfə, yəni az olub, o da ki,
onun da səbəbi mən sizə deyim, bəlkə də razılaşarsınız, bu sosial şəbəkələrdir. Bunların hamısını yəni səhərə kimi internetdə filan bəsməkən yatmaq olmur və o cür gec, mən ancaq elə ona görə də səhər gec durmusunuz yəqin ki, yatıb qalmışsınız. Yoxsa elə yenə səhərdə açmışsınız, tutaq ki, Facebook sosial şəbəkəsində orada. Yox, yatıb qalmaq bir dəfə elə lider kanalında olub. Mənim saat 8-də veriliş başlayırdı burada. Səhər verilişi idi. Və o verilişdə bir də ayıldım ki, aparıcı Aynur xanım mənə zəng elədi ki, bəs neçə dəqiqə çatırsan, gördüm hələ mən üzr istəyirəm, yuxudan ayılmamışam. Və o verilişə haradasa bir 20 dəqiqə o verilişə gecikdim, bəli. Amma yenə də yuxudan ayılmamağınız üçün 20 dəqiqə yenə də normal gəlib çatmışsınız. Bəli, 20 dəqiqə belə keç olmasa aparıcı belə deyək də doldura bilir həmin o vaxtı. Vay ki, bir saat veriliş qutara müəllimi gəlib çıxmaya. Klipimi vermişdi də, yəni belə bir şey Və hörmətli tamaşaçılarımız, sizə də eyni sualımız var. İşə gecikirsinizmi, gecikirsinizsə hansı səbəbdən 510-38-06 sayılı telefonumuz sizin ixtiyarınızdadır. Amma elə məqamlar var ki, elə şeylər var ki, ona heç vaxt gecikmək olmaz. Məsələn, təhsil almaq bizim hamımız üçün çox önəmlidir. Ələ xüsusda gözəl universitet seçmək çox vacib şərtlərdən biridir. Ona görə də mən sizə ICC şirkətinin çox gözəl bir təşkilatçılığı ilə həyata keçirdiyi Gürcüstanda təhsil var. Onu xatırlatmaq istəyirəm, dəyərli tamaşaçılarımız, hörmətli abituriyentlərimiz. Əgər siz ən gözəl universitetlərdən birində təhsil almaq istəyirsinizsə, o zaman Gürcüstanın istənilən universitetini seçə bilərsiniz. Azərbaycan və rus dilində ixtisaslar isə sizin seçiminizdən asılı olaraq sizə təqdim olunacaq. Nəzərinizə çatdırım ki, əldə edəcəyiniz diplom dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Ona görə də mütləq müraciət edin və ən gözəl ali təhsil ocaqlarından birində siz də təhsil alın. Təşəkkür ICC şirkətinə. Və usta, artıq tülpanlarımız hazırdır. Necə kəsəcək, necə içərisini dolduracaq, tamaşaçılarımıza söylədik. İndi hal-hazırda hazırladığımız isə sevgilim salatı. Hal-hazırda hazırladığım salat sevgilim salatıdır. Sevgilim salatı. Bunun tərkib hissəsi nədir? Gördüyünüz kimi bu qaydada tel kimi didilmiş toyuq filesidir. Əllə didilmişsiniz usta. Bəli. Aha. Bu qaydada amma çox nazik, bəli, nazik və sonra da bunu bıçaqla biraz da daha incələşdiririk. Bəli, bu qaydada daha incələşdiririk. Bura gedir tərkib hissəsinə kişmiş, sarı kişmiş, xırda doğranmış qoz ləpəsi, yumurtanın ağ hissəsi, duz, istiot və mayonez. Yəni zövqə görə buna şüyüt də vurmaq olar, amma mən bu gün vurmayacağam sadəcə olaraq. Üzərini də zər vasitəsi ilə bəzəyəcəm ki, o zərlə insan orqanizminə bəli, heç bir ziyanı yoxdur. Aha, maraqlıdır. Bəzi yersiz o zaman görək o zər necə olacaq və işinizi görə-görə usta, sizin işə gecikməyiniz bir neçə insanın ac qalması deməkdir. Deyilmi? Olur, yəni gecikdiyim günlər olur. O da ki, biz siz nə qədər tez çıxsan da bu dəqiqə o qədər bəli, çıxaclar olur, ki, bəli. O yüzdən istər-istəməz 10 dəqiqə, 15 dəqiqə gecikirsən. O, hər bir insanda mən elə bilirəm ki, var. Yəni, təbii ki, gecikəndə işə daha da biraz da məsuliyyətli tez-tez işləyirsən, onun bir günündə servizə yeməklər hazır olmalıdır. Amma tez-tez iş görəndə daha dadlı olur, deyilsin? Həm daha dadlı olur, həm də ki, bilsiniz, mən bir şey deyim, işə vaxtından tez 8-də iş olmalıyamsa, məsələn, 8-ə qalmış gedib çatanda işə, 11-12-yə kimi məsələn, yeməklər hazır olmalıdırsa, olmur. Niyə arxayın olurum, ya nədirsə? Vaxtım var, yavaş-yavaş iş görəcəm. Ay, sağ olun. Amma məsəl üçün 8-9-a işləmiş, 9-un yarısı gedib çatanda saat 11 tamam olmamış yeməklər hazır olur. Hazır olur. Hə, yəni onda şey biraz daha da məsuliyyət hissəyirsən ki, amanın bir günündür gecikməyin bir yandan, bir də yeməyin çatışmamazlığı, gecikməsi, müdiriyyət gəlib nəsə bir söz deməsin deyə. Tez-tez edilsin. Bax, qadınların gecikməsi haradasa bizə aydındır da. Yəqin ki, sən də mənlə razılaşarsan. Elçin, qadınlar adətən belə bəzək-düzəyə çox vaxt ayrılırlar. Güzgü qabanı keçirlər, gəlirlər, dəqiqədə bir güzgüyə baxırlar ki, görüm necəyim işə. Yəni, bu yüzdən gecikə bilirlər. Bəs kişilər niyə gecikirlər? Kişilərin... Düzeyin, maşallah, kişilərdə belə ayaqqabılarından tutmuş başına qədər çalışırlar ki, bütün hər şeyi uyğunlaşdırsınlar. Ümumiyyətlə, yəni bizim sahədə elədir ki, efir adamıyıq. Yəni, İstər qadın, istər kişi özünə baxmalıdır, diqqət yetirməlidir. Ancaq kişilərin gecikməyi mən özümə deyirəm ki, mən elə şey sevmirəm, gecikməyi sevmirəm. Usta da gözəl bir söz dedi ki, yəni müdiriyyətin sözünü götürmək istəmirəm. Bizdə də yəni getdiyimiz hansısa məkana dəvət eləyirlərsə və yaxud da kimləsə görüşə gediriksə, yəni həmin insanın sözünü götürmək istəmirəm.
Ona görə vaxtında çatmaq istəyirəm dediyim məkana. Amma kişilərin gecikməyi elə mənim üçün də qəribə gəlir ki, burada bilirsiniz, bundan əvvəl belə bir söz vardı telefonda danışanda 5 dəqiqə, 10 dəqiqə çatıram. Yəni bu artıq adət şəkli alıb, amma mümkün deyil ki, indi bu dəqiqə 5 dəqiqə, 10 dəqiqə harasa çatasan. Yəni bu tıxacların əlindən. Bəli, ancaq düz danışmalısın. Qısaca reklamlarımız var, reklamlara keçid alaq, ondan sonra nahardan əvvəl bir daha görüşəcəyik sizinlə. Ali məktəblərə qəbul olmaq istəyən abituriyentlərin nəzərinə. Beynəlxalq Treyning Mərkəzi Qavqasus abituriyentləri Gürcüstanın dövlət statuslu universitetlərində Azərbaycan və Rus dilində ali təhsil almağa dəvət edir. Verilən diplomlar dünyanın 30-dan çox ölkəsi və eləcə də Azərbaycan Respublikasının Təhsil Nazirliyi tərəfindən tanınır. Tələsin, yerlər məhduddur. Bu ünvana müraciət edin. Yasamal rayonu, Şərifzadə küçəsi 1, 3137-ci məhəllə. ATV kanalı ilə üzbəüz. Hörmətli tamaşaçılar, bizim bərabərliyimiz davam edir və biz bugünkü mövzumuzda işə gecikənləri belə deyək də hədəf seçmişik. Çünki, məsəl üçün, mənə elə gəlir ki, ən məsuliyyətli iş televiziya aparıcısı və məxsusi olaraq canlı efir aparıcısı olmaqdır. Nəyə görə? Çünki istənilən işə 5-3 dəqiqə gecikə bilirsən, bir balaca belə bəraət qazana bilirsən də, amma televiziya elə bir sahədir ki, canlı efirə gecikdinsə, deməli, necə olacaq? Ya boş göstərəcəklər studiyaya, ya da ki, ümumiyyətlə, verilişi ləğv eləyəcəklər ki, yayımlanmasın. Ona görə də harda işləməyinin asılı olmayaraq mütləq məsuliyyətdə olmalısan və Zahar ustaya da həmişə edirəm ki, usta 12-nin yarısı olun ha, 12 tamam bizim canlı efirimizdir. Usta deyir, saat 11-də gələcəm, çünki məsuliyyətlidir. Və keçən dəfə bu yaxınlarda Rəşad İlyasov bizim qonağımız idi. Deməli, efirimiz 10-da başlayanda yaxşı vaxtında gəldi. Rəşad saat 10-un yarısı olurdu. İndi efirimizi çəkiblər saat 12-yə. Bir eş deyir, Rəşad yoxdur. Sən demə, Rəşad azıb gedib başqa studiyaya girib. Nəysə, belə 10-15 dəqiqə Rəşad gecikdi. Deyirəm ki, ay Rəşad, tezdən olanda sən nə yaxşı vaxtında gəlirdin. İndi ümumiyyətlə, məsuliyyətli insan hər zaman məsuliyyətli, amma o da onun məsuliyyətsizliyindən olmamışdı, təbii ki. Burdan Rəşadı da salamlayıram və usta, çox gözəl ürək şəkilli salatımız haqqında istəyirəm ki, bir daha bizim tamaşaçılarımıza məlumat verəsiniz. Qəşəng zərlə də bəzədiniz üzərini. Bu, sevgilim salatıdır. Zər qırmızı olsaydı, daha gözəl olardı. Siz sarı və bənövşəyi rəngi qatdınız bir-birinə. Hə, iki rəngdən istifadə elədim burada. Bənövşəyi. Sadəcə burada bunu üfləyib vurmaq lazımdır. Mən ailəm zər olacaq deyənə, onun üçün ancaq səpmə elədim, səpmə üsulu ilə elədim. Gələ eləyərdə studiyamız zərri studiya olardı. Problem deyil, eləyərik onu da. Tərkib hissəsi nədir? Demək, toyuğun döşətidir, gördüyünüz kimi bu qaydada. Ondan sonra kişmişdir, qoz ləpəsidir, xırda-xırda doğranmış, mayonez, duz, istiyot. Onu o qaydada, yəni istənilən formaya salmaq olur. Yəni bu qaydada eləyirik, mən sadəcə olaraq bu ünləri ürək formasında elədim və iki salatı burada birləşdirdim. Yəni, bu salatın adı da tülpan salatıdır. Mən də bayaqdan baxıram ki, soğanı ora niyə qoyub bizim usta? Burada bizim bir belə deyək, əziz operatorumuz var, amma heç vaxt adlarını yadımda saxlaya bilmirəm niyəsə. Operatorumuz da söylür ki, soğanı niyə qoyublar görəsən ora? Soğanı indi deməli, soğan burada yarpaq rolunu oynayır. Tülpanın zoğunun, kökünün rolunu oynayır. Ona görə də elə çox gözəl görsənir. Bax, bu qaydada iki salatımız hazırdır. Hal-hazırda mən üçüncü salatımızı, qarpız dilimi salatını hazırlayacağım. Əgər fevralın 14-ünün təbii ki, sevgililər günü qeyd eləyənlər varsa, o zaman bu salatı çox gözəl, rahat bir şəkildə hazırlaya bilərlər. Amma bizim doğma sevgililər günü iyun ayının 30-udur. Hər kəs bunu bilir ki, İlham və Fərizənin evliliyi tarixidir. Və amma ki, ümumiyyətlə, sevgi ilə bir hissdir ki, bunun üçün özəl bir günün olmasına məncə ehtiyac yoxdur. Kimsə, əgər xanımını diqqət mərkəzində saxlayırsa və yaxud da ki, xanımı bəyini diqqət mərkəzində saxlayırsa, onun üçün hansı sayın məxsusi bir gününü gözləməyə ehtiyac yoxdur. Elçin, razısan mənə yoxsa yox? Əlbəttə ki, yəni sevənlər üçün elə hər gün sevgi bayramı. Bəli. Bəli.
Yəni, əsas odur ki, sevgi, məhəbbət insanın qəlbindən çıxmasın. Sevdiyin insan qəlbindən çıxmasın. Bəli. Yəni, qarşılıqlı sevgi olduqda mən elə bilirəm ki, dağ-dağ üstünə qoymaq olar. Bəli. Necə deyərlər, güc birlikdədir də. Biri sevirsə, digəri sevmirsə, təbii ki, nə qədər də cəhd göstərsə ki, onun ürəyini alsın, qızın könlü yoxdursa və yaxud da ki, hansısa bir oğlan xanımı bəyənmirsə, onda təbii ki, belə deyək, heç nə araya ərsəyə gəlməyəcək. Gecikməkdən danışmışkən ilə, təkcə gecikmək, işə gecikmək deyil ki, o qədər görüşə gecikən insanlar var ki, bir də görürsünüz, xanım dayanır, bir saatda kimisə gözləyir, öz istədiyi oğlanı gözləyir ki, gələcək və görüşə. Sən çox gözləmsən, Elçə, yoxsa səni çox gözləyiblər? Gərək elə işə gecikmək olsun, nə fərqi var? Ümumiyyətlə, xanımın gözləməyi çox ayıb olardı oğlan üçün. Amma mənim artıq 3 uşağım var, biraz o barədə mən danışmıyım. Keçmişə qayıdaq da, nə olsun ki, 3 uşağınız var, maşallah, Allah saxlasın. Yəqin ki, həyat yoldaşınızı da sevib ailə qurmuşsunuz. Şübhəsiz, yəni, sevgi biz qarşılıqlı olmalıdır, ustan dediyi kimi, bəli. Yəni, elə olub, yəni, gənc vaxtlarımızda olub. Ancaq, yenə deyirəm, xanımı gözləyəndə o daha da gözəl olur. Və xanımı da gözləyəndə, əlində də bəli bu tülpan güllərindən və yaxud da ki, bilməyəm, bir qızıl gülü olursa, onda daha gözəldir. Xanım ürəklə gəlir, hə? Usta, artıq görsənir ki, orada oğlanın əlində çox gözəl bir hədiyə dayanıb və xanımı gözləyir. Usta, sizdə necə olur bu gecikməklə bağlı? Gecikməklə bağlı, açıqın bir şeydir, mən etiraf edeyim ki, mən gözləməyi xoşlamıram. Yəni, gedim kimisə gözləyim. Mən də, valla. Saat 12-dirsə, 12-dir. 2 dəqiqə gec oldusa artıq, vəssalam, ya gedəcəm, ya da ki... Niyə xoşlamıram? Çünki gedirəm, məsəl üçün, vaxtından tez gedirəm, gözdə ki, gələcək. Bir də görsən ki, dediyindən 10 dəqiqə, 15 dəqiqə sonra gəlir. Yəni, onun üçün də çalışıram, mənim üçün, məsələn, kimi nəsə görüşə gedəndə və yaxud dostuna, tanışına, biraz gec gedirəm. Özünüz gec gedirəm. Özüm gec gedirəm ki, qoy onlar yığılsın, qoy onlar yığılsın, mən ondan sonra. Həm də hörmətli olurum gec gedirəm. Həm də usta, bax, məsəl üçün, biz dedik də, xanımlar bəzəkdizə sevirlər, ona görə işə gecikirlər adətən. Bəs kişilər niyə gecikirlər? Kişilər dedikdə, o demək deyil ki, kişi elə durdu yuxudan, əl üzünü yudu, yalla, giyindi, çıxdı, gəldi, necə gəldi. Amma kişi də, məsəl üçün, istər-istəməz yola çıxır, temboli, məsəl üçün, elçə mənim bayaqlar dedik, tanınmış adamdır, məsəl üçün, həmçinisiz, məsəl üçün, istər-istəməz özünə fikir verməlidir. Yəni, kim nə bilsin ki, bu yuxudan durub qaçıb, yoxsa ağaçda yatıb qaçıb. Onun üçün də istər kişi olsun, istər qadın olsun, özünə fikir verməlidir. Təmizlik, mən elə bilirəm ki, sərqə-səhman hər bir kişiyə də, qadına da aid olmalıdır. Zahur bəy, indi siz baş aşbazsınız. Bəli. Sizin də işçiləriniz var da, adətən belə deyək də, başların yanında həmişə belə deyək köməkçiləri olur. Hansı sahədə baş olmağından asılı olmayaraq və siz də baş aşbazsınız. O zaman işçiləriniz gecikəndə qoy görün bir usta kimi, böyük usta kimi reaksiyanız necə olur? Onu gələk yaşayasan axı, burada gecikən yoxdur. Yox, siz gecikəndə də, orada restoranda gecikəndə. Mən gecikəndə. Aşbazın köməkçiləri yox, siz baş aşbazsınız, köməkçiləriniz gecikib. Onda sifətim çönür, özü də pis çönür. Yəni, o yüzdən də özləri bilirlər, daha demirəm. Çalışırlar gecikməsinlər. Mən bu arada bir daha bizim reki qazanları haqqında məlumat vermək istəyirəm, dəyərli tamaşaçılarımız. Hazırladığınız yeməkdən asılı olaraq, reki özü avtomatik olaraq sizə dəqiqə göstərəcək. Məsəl üçün, biz qızartmanı indi qoymuşuq 22 dəqiqə. Demək olar ki, hazırdır artıq. Artıq hazırdır, hörmətli tamaşaçılarımız. Ona görə də siz reki qazanların içərisində xəmir də yoğura bilərsiniz, qızartma da, bozartma da, pörtlətmə də, nə istəsə, şirniyyat hazırlaya biləcəksiniz və təbii ki, qatıq da düzəldə biləcəksə, ona görə mütləq və mütləq rekidən bir qazan siz də seçin. Bizim artıq, maşallah, nə gözəl qızarıb toyuğumuz, qıpqırmızı. Usta, biz hər iki üzünü çevirdik orada qazan içərisində. Bəli, bəli. Qəşəyin qızarsın deyə də hər iki üzünü çevirmişik, hörmətli tamaşaçılar. Bir dəqiqə, mən bunu təqdim edəcəm. Dekorum, burum. 22 dəqiqəyə hazır oldu. 22 dəqiqəyə hazır oldu bizim toyğumuzun döşəti. Buna görə də biz təşəkkür edirik Rekilə. Təbii ki, Rekiyə təşəkkür edirik. Çünki çox gözəl, dadlı təam hazırladı bizim üçün. Bunun da indi dekoru olacaq usta yəqin ki. Bəli. İstənilən bir dekor olacaq ora. Yəni, zövqə görə yenə də deyirəm. Elçim, yeməklə aram necədir? Belə baxanda hiss olunur ki, əladır. Yeməklə aram düzdür.
dadlı yeməkləri xoşlayıram. Yəqin ki, bayaqdan yeməkdən danışırsınız. Mənim də anlayışım var yeməkdən. Ona görə mənim də o sahədə biznesim var, restoran. Belə o qədər də deyim ki, elə nə gəldi yeyirəm, yox. Artıq çəkimdə də fərq var. Yeməkdən biraz uzaq qaçıram. Ancaq xoşlayıram dadlı yeməkləri. İndi usta orada hazırlayır, görkəmindən çox gözəl görsənir. Gözəl İnşallah dadı da çox yaxşı olar. İndi siz dadına baxmayacaqsınız bunu. Adətən niyə diyeta saxlayanlar qızartmadan sizin sözünüz olsun da, yəni kənar qaçırlar. İndi baxarıq verilişdən sonra inşallah. Yəni, nəfsimizi boğa bilsək, nəyi götürüm bizim uşaqlarımız? Qoy düzəldim, tutarım, verəcəm qabağım. Aha, baş üstə, baş üstə bizim operatorımız yaxşı göstərsin deyənəm. Ona görə qarşısını bunu da götürə bilərik biz buradan əslində. İstifadə eləyəcəyik bunlardan usta, qoyun qalsın burada. Heç bir problem yoxdur. Və bu arada, hörmətli tamaşaçılar, mən sizə beynəlxalq trening mərkəzi olan Kavkaz haqqında danışmaq istəyirəm. Və bizim ICC şirkəti, hörmətli bizim abituriyentlərimizin hər birini Gürcüstanın Ali Dövlət Universitetlərində təhsil almağa dəvət edir. Siz orada Azərbaycan və Rus dilində təhsil ala biləcəksiniz. Seçim ixtiyarı öz əlinizdədir. Bütün, belə deyək, ixtisaslar üzrə siz orada təhsilinizi ala bilərsiniz. Azərbaycan və Rus dilində təbii ki, seçəcəksiniz və orada əldə edəcəksiniz diplomlar dünyanın 30-dan çox ölkəsində, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyində tanınır. Mütləq müraciət edin bizim ICC şirkətinə. Bəh-bəh, yeməyimizin görünüşünə gözəldir. Hə, usta? Bəli. İndi bunu yeməyəsən, nə yeməyəsən? Nə olsun ki, diyetadasan bu cür gözəl yeməyi kimə versələr yeməzsin? Nuşucanlıqla buyurun, yiyə bilərsiniz. Yəni, efir gedə-gedə məhələ gəlin, tadına baxa bilərsin. Üçüncü salatımızı hazırlayıram. Üçüncü salatımızı qarpız dilimi salatıdır. Gördüyünüz kimi toyuq ətini yenə də xırda-xırda doğradım. İçərisinə çəyirdəksiz zeytun bura doğrayırıq və zeytunları 8 yerə bölürük. 8 yerə? Bəli. Döş ətini siz, döş ətini isə çox xırda-xırda doğradı. Çox xırda-xırda doğrayırıq. Siz görürsünüz, hörmətli tamaşaçılar, çox xırda-xırda. Belə yaxşı da ağza qoyacaqsan və udacaqsan gedəcək. Çünki çox belə deyə çeynəməyə ehtiyac olmayacaq. Qarpız yiyəndə də məsəl üçün çeynəməyə ehtiyac olmur deyəni. O yüzdən də bu çox incə-incə olmalıdır. Ona görə də bu qarpız dilimi olacaq. Qarpız dilimi, görünüşü də qarpız dilimi olacaq. Maraqlıdır. Buna qırmızılıq nə qatacaq? Qırmızılıq buna pomidorun ətli hissəsi gedəcək, yaşıl hissəsinə xiyar gedəcək, sarı hissəsinə də holland pendiri gedəcək. Lap gözəl. Çox maraqlıdır. Görək görünüşü necə olacaq? Görünüşü məncə çox gözəl görünüşü. Salatlardan aran necədir Elçin? Salatlar belə mayonezli, simetanlı salatlar, belə salatlardan uzaqam. Ancaq belə... Duru yağına olan salatlardan yeyirsən? Duru yağına olan, sonra kahıyla, xiyar, pomidor, bax belə göğərti ilə olanlar. Amma mayonezli salatlardan uzaqam. Nəyə görə? Çünki mayonez adamı kökəltirdi. Dadı çox gözəl olur salatların. Amma ki, niyək ki, artıq çəkiyə səbəb olur, artıq çəki yaradır. Usta, ümumiyyətlə, nəyə görə bizim azərbaycanlı kişilər daha çox yağlı, belə deyək, dadlı yeməklərə üstünlüyü verirlər, nəinki salatlara? Valla, o deyil, sizin mayonez kökəldir. Deyin, kökətmir, biz başlayaq yeməyə bu gündən sonra almış. O qədər, yəni gün ərzində səhərdən axşama kimi mayonez yeyilmir axı. Təbii. Yəni gün ərzində uzaq başı bir dəfə naharda mayonezli salat nəsə yemək olar. O da ki, az bir şey onun kalorisi. Amma onu da deyim ki, yağlı salatlar, o elçin mənim bayaqlar dedik ki, yağlı salatlar. Düzdə, hər kəsin öz zövqü. Duru yağından olan salatlar deyirlər daha yüngül olur, nəinki mayonezlə. Valla o yağın özünü də bilsəz nə qədər, yağın özü də kökətmə verir. Duru yağ olmağına baxmayaq. Bəli, istəyirsiniz, biz məsəl üçün Azərbaycan, zeytun yağıdır, məsəl üçün, hə, o da təmiz zeytun yağı olsaydı. Yeyirik biz burada məsəl salat və yaxud yemək, isti yemək yeyirik, sıraz üstündən ya soğuq su içirik, ya nəsə soğuk içirik. O soğuq su ilə yağ istəyirsiniz insanda pilənmə verir. Hə,
Yəni ki, o elə bir şeylər var, elə bir nüanslar var. Ona görə deyirəm ki, ümumiyyətlə, yemək yedikdən sonra yarım saat ərzində nə çay içəcəksiniz, nə su. Ən yaxşısı odur ki, 2 saat ərzində özünüzü saxlayasınız, hörmətli tamaşaçılar. Və mən təşəkkürlərimi bildirmək istəyirəm. Təbii ki, bizim bugün çox dəyərli qonaqlarımıza usta çalışaq, çatdıraq ki, onun görünüşünü göstərək biz tamaşaçılarımız üçün. Və təbii ki, bugünkü saç çizimimə görə, makyajıma görə mən Debon Beauty Estetik Mərkəzdə çalışan mənim çox gözəl, belə deyək, rəfiqəm olan rəssam, vizajist Aygünə təşəkkürlərimi bildirirəm. Aygünün çox gözəl əl işləri var, hörmətli tamaşaçılar. Hal-hazırda da görürsünüz, mənim bugün sifətimdə də dəyişikliyi var. Saç dizimimi də bir başqa formada eləyib. Təşəkkür eləyirəm və siz Aygünlə əlaqə saxlamağı istəyirsinizsə 055-885-5586 mütləq gedin. Debon Gözəllik Mərkəzinə siz də baş çəkin və həmişə olduğu kimi geyimimə görə də təşəkkürüm olacaq. Mənimlə bərabər olan Kasaba Qadın Geyimləri mağazasına hörmətli zövqlü xanımlarımız gözəl geyimlər istəyirsinizsə mütləq siz də Kasabaya baş çəkin. Çünki Türkiyədən gətirilən ən gözəl geyimlər ilk olaraq Kasabaya gətirilir sizin üçün təbii ki. Sonda gözəl bir ifa eşidəcəyi üçün sənə də xüsusi təşəkkür edirik gəldiyinə görə. Siz sağ olun və sizə də təşəkkürümü bildirirəm dəvətinizə görə. Hər zaman belə deyə qapımız, pəncərəmiz üzünə açıqdır. Nə zaman istəsən, təbii ki, gələ bilərsən. Və usta, sizə təşəkkür edirəm. Lahmacun restoranının rəhbərliyinə təşəkkür edirəm. Çox sağ olun. Buyurun.